Dostlar, xoş gördük sizləri. Bu gün çox təcili formada Kupçalı, ümumi sahəsi 80 kvadrat metr olan 3 otaqlı evin nağd qiyməti, ümumi qiyməti 46.500 manat. Bəli, heç bir yanlışlıq yoxdur. 46.500 manat bu evin nağd qiymətidir. Çəkilişə qonaq otağına başlamışam. Geniş bir qonaq otağı var. Gəlin ilk başda əsas giriş qapısı ilə tanış olaq. Bilək söhbət nədən gedir? Demək, qarşıda gördüyümüz, baxın, bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bu formada bizi dəhliz sahəsi qarşılayır. Solda sanitar qovşaqlardır, ayrı-ayrılıqda qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Hərəkət eləyək, otaqlarla bir-bir tanış olaq. Burada evin qonaq otağıdır, geniş bir qonaq otağı var. Xırdalan şəhərində bazara yaxın, 2 və 9 nömrəli məktəbə yaxın, baxın, bu ərazilərə yaxın bir məsafədə yerləşir. Yerləşmə yeri çox ideal bir yerdədir. Xırdalan şəhərində tam olaraq mərkəzi küçələrin birində yerləşir. Burada yataq otaqlarından digəri. Genişdir. Otaqların hər biri genişdir, işıqlıdır. 46.500 manat. Kupçalı, 3 otaqlı bir ev. Yaşayışlı bir evdir, dəyərli dostlar. Müəyyən kosmetik xərclər ola bilər. Lakin 46.500 manat elə bir qiymətdir ki, hal-hazırda 2 otaqlı ev belə mövcud deyil. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Baxın, kiçik bir həyət var, paltar falan beşman asmaq üçün nəzərdə tutulmuş. Baxın, bu formada evin fasad görünüşü var. Ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.